İyunun ikisi de bugün 2023-cü ildir. Çox şükür bugünə Laçın səfərimiz davam edir. Bura deməli Şamkəs Sovetinin ən ucqar zirvəsidir. Buradan belə bax o Safxoz dərəsi, Nağdal kəndi qutarır. Qızıl qayadan başlayır. Üzü belə bizim yaylaq yerlərimiz. Və bura gəlir Dolbasandır. Yəni burada yaşayan sakinlər bilir. Sonra buradan belə 40-40 dağ silsiləsi üzü o tərəfə, Sarı Baba dağına tərəf uzanıb gedir. Bax ora Kötan qaya gedir. Həmin o Haça qaya olan yer Kötan qaya sayılır. Buradan belə Azərbaycanın demək olar ki, yarısı görsənir. Qərbi Zəngəzur görsənir də, Şərqi Zəngəzur. Bütöv Azərbaycan bax buradan belə görsənir. Bax. Qarlı dağlar da oralarda. Yəni bu iki dağın arası bizim Şamkəs Sovetliyi idi. Bilənlər bilir, bu yolda təzə çəkilmiş yoldur. Allah dövlətimizin bayrağını ucu eləsin. Deməli, oradan babam Möcdüngilin evindən rəhmətliyin yol dönür, İstilli dərəsi deyirlər. Otursun yanına, düz bura qədər gəlir. Yəni o vaxtı o qədər əhəmiyyətli yol yox idi. Bu qədər. Qağa, sən də xoş gəlmisən. Ömrünün çox hissəsi bu dağlarda keçib. Allahın böyük gününə şükür ki, bu gün elə bir yerdə gəlmişik, buranı ziyarət elədik. O gün olsun ki, daimi yaşayışımız bərpa olsun. Amin. Nə arzularım var deyə. Bu videonu pərvi çəkib, fırır, hamı baxan gəlsin görsün ki, Azərbaycanın yarı faizin erməni işğal eləmişmiş. Baxanda bu dağlara 1% bu işğalın hələ görkəm bizim Sovetliyin ərazisidir. Şəlvə zonasıdır, bir də Şamkəs Sovetliyin ərazisidir. Gör, bunlar üzü belə neçə rayon Azərbaycanın ən dilbər küçələrini işğal eləmişmişlər. İlahi, bugünkü günə şükür. Bugünkü günə şükür ki, durmuşuq bax bu ən yüksək zirvədə, bizim öz Sovetliyimizin ən yüksək zirvəsində baxırıq vətənə də. Bütün işğal olunmuş ərazilərə baxsan, ürəyin sevinir, ay Allah, nə yaxşı bu işğaldan azad olundu. Şükür bugünkü günə. Şükür, şükür. Şükür. Hər birini salamlayıram, bütün eli, obanı, dostu, tanışı, Azərbaycan xalqın. O gün olsun ki, kimin nə arzusu var, gəlsin burada reallaşsın. Bax, o tərəfdə Ərlidən gəlir yol, dünən o bir yol gəlmişik, Qarabəyldən. Yəni, çox kəsə yoldur, biraz meşə yoludur. Oradan o ağaran yerdən gəlir düşürdü Şamkəndinin ərazisinə. Yəni, Qorçudan deməli Şamkəndə 15 kilometr məsafədir həmin yolla gələndə. Bir daha sağ olun, Allah o günü qismət eləsin ki, gələk köhnə qayda ilə burada yaşayaq.